Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk. ABŞ-da erməni yalanlarına qarşı növbəti etiraz aksiyası təşkil olunub. İqaz xəbər verir ki, Los Angeles'da yaşayan erməni daşnaqları 21 iyul 2020-ci il tarixində Azərbaycanın Los Angeles'daki baş konsulluğunun binasını əhatəyə alaraq, ölkəmizə qarşı agresiv və təxribatçı şuarlarla etiraz aksiyası keçiriblər. Ancaq onların gözləmədikləri halda Kaliforniyada yaşayan Azərbaycan icmasının üzvləri böyük sayda erməninin qarşısına çıxaraq onların bu təxribatına mane olublar. Azərbaycanlı icma üzvləri Ermənistanın Azərbaycana qarşı təcavüzü və etnik təmizləmə siyasətini ifşa edən işğal nəticəsində 1 milyona yaxın dinc Azərbaycanlının öz doğma yurdlarından didərgin düşdüyünü əks etdirən ingilis dilində Qarabağ Azərbaycandır, Ermənistanın təcavüzünə son qoyun, Xocalıya ədalət. Ermənistan COVID-19 pandemiyası dövründə Azərbaycana qarşı müharibəyə başlayır. Ar olsun və digər çoxsaylı şuarlar yazılan şəkilli plakatlar nümayiş etdirərək erməniləri susdurublar. Çox sayda erməninin qarşısına çıxan azərbaycanlıların bu cəsarətindən hiddətlənən və məqsədlərinə nail ola bilməyən radikal erməni daşnaqları həm yerlilərimizə qarşı zorakılıq və aqressiya nümayiş etdirməyə başlayıblar. Belə ki, onlar idarə etdikləri avtomobillərdən azərbaycanlılara təhqirlər yağdırıblar və onlardan bir neçəsi avtomobillərini həm yerlilərimizin üzərinə sürməyə çalışıb. Vətəndaşlarımızın təhlükəsizliyini təmin etmək üçün Los Angeles polis idarəsinin əməkdaşları onların ətrafına düzülüb.